gün mən səni gördüm. Salam vermək istədim. Üzünü yana tutdum. Söylə, illərdən bəri qəlbimizin bir duyub, bir vurduğu illəri axı nə tez unutdum. 5 ildə gözümüzdən axan o qanlı sellər bir salama dəymədi. Heç üzümə baxmadan yanımdan necə keçdin? Sən eşqin salamını qorxuya mı dəyişdin? Yoxsa sən öz əhdinə, ilqarına ağ oldun? O qədər yaxın ikən, bu qədər uzaq oldun. Şirin gülüşlərimiz, acı fəğanlarımız bir salama dəymədi. Qayğılı anlarımız, qayğısız anlarımız bir salama dəymədi. Sən nə elədin? Bir düşün. Yalnız indi anladım. Sən daha mənim üçün əl çatmaz bir çiçəksən. Yaşanmış günlərim tək geri dönməyəcəksən. Qopey tufan, əssey yel, xəzəl olum, tökülüm. Düz 5 il ürəyimdə bəslədiyim məhəbbət bir salama dəymədi. Bir günlük həsrətimə dözə bilməyən gülüm, bəs nə oldu? Bu həsrət bir salama dəymədi. Getdin, dalınca baxdım, can ayrıldı canımdan. Sən necə etinasız ötə bildin yanımdan? Ah çəkdim, başım üstə yarpaqlar əsdi gülüm. Sənin qəlbin əsmədi, arxana da baxmadın. Niyə sənin yolunu məhəbbətin kəsmədi? Qazancımız de, bu mu? Deyilməmiş o salam, əlvidamız oldu mu? Sən mənə zülm eylədin, mənə zülm yaraşır. Bir salama dəyməyən eşqə ölüm yaraşır. Ölüm yaraşır.